Yenə adı günlərdən biri Litvadan Latviyaya keçdik və marketə girdik. Yəni yanaca doldurmaya və Arazu cipsi gördüm. Nə yaxşı Arazdan həmişə alırdım, Arazlarda olur. Beləliklə yüngülbari yedik, çünki axşam idi, bir şey tapa bilmədik. Konserva yedik və gəldik Riqaya. Bəli, bəli, bu gecəni Riqada keçirəcək. Yolda marketə girdik, belə bir termo əlcəklər, belə termo şalvar alalım ki, Finlandiyada lazım olacaq. Alacaqlarımız budur, yola tədarük, şüşəsilən. Yəni Nivada içir, bu şüşəsilənə də çatdıramıyor. Dilə araq dök, araq donur, bir də yoxlamışam. Yəni budur. Bu dərdi budur, 20 dəqiqə qədər dözür. Sovet Sosialist Respublikası olub bilirsiniz ki, Litva, Latviya, Estoniya binalar da, memari quruluş da onu göstərir. Və gəldik qalacağımız otelə və otelimizi də sağ olsun UpTravel təşkil edib. Resepsiyonda işləyən oğlan da özbəkdir, qardaşımıza salamlayırıq. Beləliklə, gün bitdi. Səhər açıldı, bay bay bay, hər yer qara, Litva belə dör idi, gəlib gürük səhər yeməyinə, burada balıq da qoyublar səhər yeməyinə, bilmirəm nətər olacaq, mən neft salalıyam, hələ də səhərə balıq yeməmişəm, bu kalbasadır, nəm yumurtadır, balıqdır, hamısını qarışdırıram və beləliklə biz artıq düşürük maşının yanına, maşın qəşəng donmayıb, eləməyib, suyun əlavə edirəm, yağına baxıram, ora baxıram, silirəm, təmizləyirəm, ta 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 ta, bir dəfəyə xotlandı, şükür Allah, şükür Allah, göz dəyməsin maşınma. Həqiqətən bu Niva var ha. Deyirlər o vaxtı Nivadır. Mən 2013-də 14-də belə almışdım. Bir 6-7 ay Nivam olub. Yəni ikinci maşın kimi sürürdüm. Amma heç sürə bilmirdim. Ta nə oldu? Söndürdüm ki. Hə, sürə bilirəm. Mən yaxşı sürücülük təcrübəm var. İllərdir yollardayım. Bu yolları var. Biz nə qədər gedmişəm. Nədir ki bu? Heç bir şey yoxdur burada. Hə, yəni demək istəyirəm ki, bu soyuq idi motor ona görə oldu. Biraz qızdı, düzəldi. Beləliklə çıxırıq şəhərin mərkəzinə. Deyirəm Tural gəlmişik, gecəliyə qədər qalmışıq. Nə olsun, nə mən olmuşam. Sən də gedək gəzək də nə bir yerdə, bir dənə camaata göstərək də nə. Dedi gedək də nə, gedirik. Yollar şuralar yaxşı təmizliyiblər. Heç bir şey yoxdur. Yəni qar ətraflardadır. Mərkəz hissələrdə qar yoxdur və yollar səkilər filan, hamısı tərtəmizdir. Riqanı sevirəm, nə bilim, özünə, mən Vilnusdan çox Riqanı sevirəm və Estoniyada yaxşıdır Tallin, inşallah buradan da Tallinə gedəcəyik. Mərkəzi küçələrdə turana edirəm, sütdüş qırağıdan bir dənə qadır çək, onu eləyir, bunu eləyir və çatdıq mərkəzə. Gəldik Riqanın mərkəzinə, məqsədə nə qalıb ki? Bir qalıb Tallin, bir də qalıb Finlandiya. Son bir ölkə. Bir dənə buraları gəzək, gedirik Tallinə. Maşını saxlayıram burada, heç bir şey, yəni ödəniş etmirəm. Deyirəm, nə olsun, yazsalar da nə olacaq, nefsala maşındayım, gələn dör. Yəni, bu parkin gəlməsi gəlmir. Ödəmirəm, 3-4 euro deyə ödəmirəm, deyirəm, görək nə olacaq. Və gəldiyim mərkəzə doğru, əsas mərkəz meydana gedək, gedək görək, orada da indi bir dəqiqə yeni il qabağıdır deyə, orada yarmarkalar filan olur. Yəni, gedirik mərkəzə, baxın, gözəl Riqa, yəni mütləq. Yay aylarında mən Yurmalada olmuşam, məşhur buranın kurort şəhəridir. 2017-də çox gəzən biləri çəkməyə gedəndə və gəlib çatdıq mərkəzə. Burada nə gözəl qruplar bu bizim soyuq əllərdə kimi yer və papağa baxıram, tülkü papağı deyirəm, yox mən heyvanların qətliamına qarşı çıxıram, nə bilim, almadım. 150 euro da ona görə almadım, pul bahaydı ona görə almadım. Beləliklə bu xoruzlu kilsə və biz burada qoyun görürük, qoyun qeyri-adi heyvan kimi saxlayırlar, burada bilmirəm, başa düşmədim. Belə isti şərablardır, yeməklərdir və kişiyə deyirəm ki, bunun spirtsizi var, deyir, yoxdur və burada tapırıq qəşən kompot kimi bir şey. Yaxınlaşıram, ona baxıram, buna heç nə almıram, hələ onun yeməyinə baxıram, bunun yeməyinə baxıram. Hamısı bura var, belə nə bilim, burada da doğuz başından ləvəngidir və burada boş görürəm, hələ bişməmişdi, de gözlə, dedim, eybi yoxdur, yemirəm, tay gedirəm, balıq məhsulları və isti burada kokteyl alıram 3 euroya, bəh, üz-üzünə datdığında olur, bir də də tural alır və içə isə yolumuza davam edirik. Şəhərdə də maşallah bir xeyli turist var və ruslar da çoxdur, yəni burada ruslar çoxdur, Litvadan fərqli olaraq və azaldıq meydanı da onların aidlərdir, elektrik avtomobillər burada çoxdur və gəlirəm, görürəm ki, 53 euro cərimə olmuşum, olum da, nə olacaq? Eləmək lazımdır, nə oldum. 06 görürük, buradan salamlayırıq dayını. Dayı köhnə, Sovetdən qalan dayıdır və çıxırıq yola. Və yolumuz dostlar, Tallin şəhərinədir, Estoniyanın paytaxtı. Və bir dənə yuxarıdan bir dənə 360 görüntü.
və 300 kilometrdən çox yolumuz var. Burada yolda balıqçılar var idi. Getdi bu alternativ yola girdi. Gördüyün nə gözəlliyində balıqçıların yanına girənmədi. Ödənişlə idi giriş və biz davam elədik. Elədik. Gedirik. Şükür Allaha. Yəni 100-ü o ayına qaldırmıram. 90-80. Yəni yavaş sürmək lazım. Yenə yanacaq doldurma məntəqəsi. Gündəlik yeməyimizi bir səhər yeyirik, bir də axşam yeyirik. Günortamızı vermişik Niyevaya qurban. Demişik sən yey. Sən rahat ol. Getdir da burada da onları da salamlayırıq. Və davam eləyirik yolumuza. Gedirik. Burada yanacaq, yəni şəhərin içində ucuz vurmadım, çıxdım burada baha vurdum. Toz, yəni qar fırtınası. Yəni hər yer qar. Və burada yoldan bir dənə çıxırıq, bir dənə Nivanı yoxlayaq. Yoxlayırıq, qoşuruq razdatkanı və dostlar, yol dəhşətdir. Gör Finlandiyadır deyə. Dördün də qoşmuş. Həqiqətən Niva şəhərdə sürmək sündürü, o vara, bu torpaq üçün, palçıq üçün, qar üçün ağlayan maşındır. Bir sən nətər ağlayırdı, deyirdim, mənə qar ver. Mən də verdim də sənə qar. Get, nə qarsan elə. Hələ ki, sürüşmə yoxdur, heç bir şey yoxdur. Evdə də narahat olun, hər şey əladır. Yolda dayanlıq, indi yemək yümürük, bir də dedik, yanlıq susundan. Sumuz da qutarıb, qardan götürdük. Mən kinoları zatı görmüşdüm, bilmirəm, nə olacaq. Qardım filan ağramayıb hələ. Şükür Allah, yaxşı, qar da başlayır. Bir dənə çay dəmləyirik, dostlar. Bir dənə dəmləmə eləmir, atmadan eləyək də, taynağaraq. Qəşəng bir dənə çayımızı dəmləndik. Bir dənə dəmlədik, düzəltdik daha doğrusu. Bir dənə konfetlə çayı içirik, stəkanları da təzə almışıq və Pepkodan almışdıq. Yolumuza davam edirik. Gedirik. Bu qutarmır bu yol. Yəni tək tərəfli yoldur və Estoniya çatdıq. Hələ burdan burada 100 neçə kilometr yol qalıb, artıq qar yağmağa başlayır. Yol buraba eyni Rovaniemi, Finlandiyanın yolu kimidir. Finlandiya nə qalıb ki, bir addımlıq yoldur. Nə məqsədə demək olar çatırıq. Şükür Allaha. Sabah da gəmiyə minəcəyik. Sizinlə sağollaşırıq. Fuad Dadaşovun Yerimin mahnısı ilə. Gözlərdən dinlərdən ömrəyə.